Geyimimiz, hüququmuz biridir, şagirdidir hamımızın adı da. Elə bil ki boyumuzda eynidir, aman Allah nə xoşbəxtlik biz onda. Bir müəllim töhmətiydi dərdimiz, bir töhmətdən için yanardı. Hələ onda bilmirdik ki bunu biz bir gün necə həsrət ilə anarıq. Dünya hələ bizim üçün nağıldı, min arzuyla alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıllı, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri, hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri, hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Hələ onda bu dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı, hələ onda sevincimiz çox idi. Yazılanı bir silgiyle pozmaqda bizim üçün nə asandı, nə asan. Xəbərsizdik ömrümüzə biz hələ, taley yazan pozulmayan yazıdan. Dünya hələ bizim üçün nağıldı, min arzuyla alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıllı, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri, hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri, hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri, hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri, ömrümün ən şirin
günleri. Birinci hamıya hoş gelir. Çok sağ ol. Bakı şəhəri Nəbatət dedi. Nabatat var. Ne baba? Sen ne desin? Günəgin olsun. Elə də biz ona doğru deyirlər, Cəlalın bağı deyirik. Cavab deyilsə, bunun axırı yox. Aa, o süper. Sağ ol. En güzel. Buraya qədər yaxşı gəldi. Süper. Biz zannət onu. Burada. Bak şimdi Allah'ın oğlu buradadır. Allah sizlerin həmişə bizləri daha doğrusu. Burada nə qədər cavan oturub, yaşlı oturub, yaşlı yox mu? Biz yaşlıyıq, Yaşlı. yaşlı. Öldük, gedək qutardık. Sıfır. Ha, bizim ne yaşımız var? Ay yok, sıfır. Sana da indiye Mən başlayalım maşallah, bəd xəbərdən başlayayım sən. Buyur, buyur bu. Sonu yaxşı oldu. Şey qardaş. Ha, o şey hamımıza xoşbəxt həyat, hamımıza yaxşı güzaran, günəgin olsun, yenə də deyəm, balalarınızın toyu olsun. Əgər yaşayaramsa, yaşama ihtimali lazım. İnşallah. Yaşarsan inşallah. Amma yaşayabilsən, o toyda mən belə dünyanın Dubay'da da olursunuz, gələcəm o toy. İnşallah. İnşallah biz de senin ballarının toyuna gelirik. Vasif mənə dedi, gəldi uşaqda, Var olmaz. qayıtdı amma bir ikinci toyda, sənin əlavə toyunda sən, mən dedim, sən dedim, sağ olanla kömək olsun. Amma mənə bir şey maraqlı gəldi ki, bu toyda, bu yığınlarda uşaqlar nə üçün yenişin buraya deyil, pislər. Mənəca pislər. Kim nə üçün yenişin? Yenişirlər, Allah köməkləri olsun. Ya ayda, 10 ildə, 5 ildə, 3 ildə bir dənə belə salmaq gözəldir. Lazım. Bu vacib. Ki yaddaşmıyor. Bence sabah tesadüf uşaqlarda Vasfın kızı ya benim kızım, ya Vasfın oğlu ya Vasfın kızı rastlaştı yolda, birinin ayağına benim taşıydı. Götürdü o, sen kimsen? Sen netice? Sınav Fransızsın. Ha Fransız kimdir? Vermen diyor. Ya şimdi takıldı şeyler böyle. Her şey dalgasın. Lazım. O Meher kardeşim bir anne oğlu vardı, Karakteyiz. Son vaxtlarda yaxşı çıxartmış. Dedi, əmi, gəç elə adamla oturdur eləyəcəm ki, o adamla geç, tam belə dolarsan o adama, sonra Oturdur eləyəcəm. Oturdur, elə dünyadan heç başka söhbət danış. Onun üçün ki, başqası deyilsən, İndi bu çox danışmağımın səbəbi çoxdur bu danışmağım, amma ürəyim dolu idi. Düzdür. İcazə versin, mən sən davamı, yəni sən sağ olursun, mən qəşəng sağlıqlar deyərəm. Ha buyur. Buyurun. Çox sağ olun, Mübariz qardaş, Allah var eləsin sizi. Yəni Mübariz qardaşın nə vardısa, hansı yerində dedi. Və burada mən demək istəyirəm, bütün dostlar, bütün qardaşlar bir və yığılışmaqdan məqsədimiz səbəbkar Mübariz qardaşdır. Allah ona can sağlığı versin. Allah ona can sağlığı versin. Allah onun dostluğundan qardaşlıqda heç bir zaman əski eləməsin, hər bir zaman. Allah Mübariz var olasan, gözəl insan, gözəl qardaş və bu qrupu yaradanda, yəni biz bu dostlar, qardaşlar, cavanlar da bizim ki,
Biz orta məktəbdə bir yerdə oxumuşuq, bunları hamı bilirsiniz. Və 32 ildən sonra Qeyrət müəllim bu kollektivi, bu dostları 21 nəfərdir biz kollektivdə. 32 yıl yok, Bəli. 31 Yəni bu qrup yarananda. 31 yıl başladı. Bəli, 21 nəfərdir. İnşallah müəyyən səbəblərə başladı. müəyyən səbəblərə görə dostların, qardaşların çoxu burada yoxdur. Yəni indi biraz deyək, vəziyyətə biri uzaqdadır, biri falan, amma biz istəyək ki, dostlar, qardaşlar hamısı burada olsun. Hamısı da Dost burada işe olmasa bakmır. və mən hamısının da adından sənə təşəkkür edirəm, bu dostlara, bu qardaşlara, bu günləri yoluşmuşuq bura. Həm səbəbkar sən olmusan, həm də nə gözəl ki, biz bu kollektivdə, bu dostlarla, bu qardaşlarla bu gün burada əyləşmişik. Mübariz demişdi, gəlin bunu mütamada, yəni ki, bunu heç olmasa ayda bir dəfə, nə bir imkan var ayda 2 dəfə, ya da olmasa da hələ olsun deyirəm, 2 ayda, 3 ayda, amma bu lazımdır. Bəli, həm övladlarımız tanısın bir-birini, həm dostlar biz salamlaşaq, dərdimizi, sərimizi baxma. Nə qədər olmasa bağda biraz oturdu, bir xeyli dedi, güldü, bu bizə nəyə desin ki, köhnə xatirələrimiz, köhnə məktəb illəri, bunlar hamısı yada düşür. Onda gel bana bir söz deyin, Hayat sonra belədir ki, devam eder. Buyur, buyur. Bir şey deyin, devam eder. Buyur, buyur, Onda buyur. gelin beni, hələmişsin bir tane maşına var. Baş üstə. Nə şərəf? Kollektiv. Bəli. Al Bakıya gel. Bir kəlmə söz. Sənin Luboy yerdə maşının var. Maşının var. Sənin Luboy yerdə. Har Maşının var. Qulluğunda da Luboy var. Dostlar, mən Dostum biraz biraz düzəliş verim də. Mən yekunlaşdırmaq Bir istəyirəm. dənə maşın alsın, bunu. Bak. Onu da mənə həvalə verir. Sağ ol. Söz mən tamamlamaq istəyirəm fikrimi. Çox sağ olun dostlar, qardaşlar. Allah sizləri hər bir zaman var eləsin. Günə gün olsun ki, hər bir zaman bizim dostlar arasında, qardaşlar arasında şadlıq qismət eləsin. Bu cavan balaların kimi subayırsa, yəni heç bir zaman bizləri unutmayın, yaddan çıxarmayın. Hər bir zaman xeyir işlərinizə yığılışaq. Və siz üçün hər bir zaman xoş sadalarız, xoş səsizlər bizlərə, biz dostlarımıza, qardaşlarımıza ləzzət edirəm. Və mən sizlərə uzun ömür, can sağlığı arzu edirəm. Davamlı olaraq buyurun. Söz kimdəsə buyursun. Əskər qardaş. Benim oldu. Burada Çox sağ olun, mənə söz verdiniz. Təşəkkür edirəm hər birinizə, hər birinizi salamlayıram. Çox gözəl gündür həqiqətən. Yəni qardaşlar hamısı da gəlməsə, ürəkləri bizləndir. Hamısının salamı var, bizə hamımıza. Bu bir çox sağ ol qardaş. Bugünkü məclisimizin səbəbkarı sənsən ki, sən qardaşımızla görüşmək üçün biz bu qərara gəldik. Məsləhət elədik ki, burada da görüşək. Sevindirici haldan biri odur ki, cavan qardaşlarımız buradadılar. Allah canını sağ olsun. İsa bəy buradadır, Cəlal bəy, Nurlan bəy, Sadiq bəy. Çox sağ olun. Siz də bizi tək qoymadınız bizlə. Söz Allah sizi var eləsin. Sizin toyuzda Allah qoysa bizdən canla başdan iştirak edin. İnşallah. Burada Rizvan əmi də çox uzaqdan gəldi, nə qədər olmayın gəldi. Vasif qardaşım sağ olsun. Bir sözlə hər birinizə təşəkkür edirəm, hər birinizə can sağlığı arzulayıram. Allah mübariz qardaşımıza da şəfa versin, canı sağ olsun. Elə imkan dairəsində də belə görüşək, deyək, gülək, şənlənək. Amin. Sağ olun. Hər birinizi Allah sizi versin. Qeyrət mən də bütün arzulara qoşuluram, Allah mübariz qardaşa şəfa versin. Yəni, indi bu aydındır da, bu Allahın işidir. Biraz bizdə də üçün mübarizlə görüşək, yəni biraz telefon zəngində zadında eşitdik ki, narahatçılığı var. Bir hökmən toplaşarım, onu da bir yerə çağıram, orada oturalım. Və bunun da səvəkəri əskərəm yox. Əskərəm var, sağ ol. Yox, şəxsən mən sən dedim də, dedim ki, belə bir şey yox, mən mütləq iştirak edərəm. Mən qısa danışam, bütün arzulara qoşulam. Allah'ıma eşliyim deməsi can sağlığı, hər birinizə nasip gəlməsin inşallah. Cavan qardaşlarımın da bütün arzularına elə təsdiqləyəcəyəm, yaxşı olacaq. Burada bir-birini inşallah yaxşı tanıyar yaxından. Cavanlara da söz verəcəm, amma sonra. İşsiz inşallah görüşərlər Allah'ın köməyi. Mən davam edirəm ki, yəni demək istəyirəm ki, bax, birlik budur. Əgər istərsək, biz hər bir işə nail ola bilərik. Biz qardaşlar hamısı olmaq təbii ki, bax, Kapıdikəs buradadır. Allah hamınızdan sağlık eləsin. Yəni, istərsək, hər bir şey nail ola bilərik. Bəli. Ana buyur. Mən də hər kəs salamlayıram və bütün deyilən sözlərə mən də dəstək olaraq mübariz qardaşımıza görə deyim buraya yığılmışıq. Bunu da səbəbkar mübariz, amma bunu da təşkil edən əskər qardaşımızdır. Təşəkkür edirəm əskər. Bu diqqətə görə. Biz əskər qardaşla mütəmadi olaraq görüşürük.
Yani bizim öz görüş yerlerimiz var, məkanımız var. Çok güzel istirahatler edelim. Arada bir dəfə belə Kənan məni çağırır. Hatta Zalal balamız deyirken benim yadımdan çıkmır o görüşler. Allah her birisi korusun. Amin. Ben üzümü tutup gənclərlə deyirəm, valla bu gözəl bir xatirələrdir, gözəl bir belə deyim, neymətdir ki, öz ətrafı ilə, öz dost tanışı ilə, öz sinif yoldaşları ilə, grup yoldaş, təbii ki, sinif yoldaşından sonra grup yoldaşları gəlir, indi insanın sabah grup yoldaşları olacaq, bu digər qardaşları, bu gözəl bir şeydir. Bunu eləmək lazımdır. Mübarizə də Allah'tan şəfa diləyirəm. Amin. Mübariz bizim dəyərli qardaşımızdır. Mübariz haqqında nə qədər desin günlərlə Koltuğuna danışmaq vermək olar. Allah'tan şəfa diləyirik. Əsas da can sağlığıdır insanın. Ən gözəl neymətdir. Mübariz Allah özü sənə şəfa olsun. Amin. Həkimlər həkimi Allah'dır. Allah'ın ətəyini Allah özü sənə kömək olsun. Allah özü sənə şəfa versin. Yaxşı olacaq inşallah. Gün o gün olsun bütün subay balaların deyirik. Amin inşallah. Sənə təşəkkür edirəm. Ayrılıqda siz sahib seçib gəlib məclislər Bəli. belə deyək, rəng qatırsınız. Sizin gəlişiniz daha gözəl, daha belə mənalı bir şey alınır. Sağ olun. Buyur, Ona görə sən Çəkiliş gedir, qoy. aktiv deyilsən. Ona görə ki, Bas, buyur. Sözü ver basıb. Mənə söz verdiyiniz çox sevinirəm. Allah Taala hər zaman bizləri var eləsin. Nə ki bizləri varıq. Amin. Deməli, səbəbkarımız hər birimiz dediyi kimi mübariz qardaşdır. Deməli, çox da mübariz yalan deyirsə, özü yalandan danışır. Doğru, zarafat da ki, həqiqətdir. Təşkilatımız əsgər qardaşa təşəkkür edirəm. Allah Taala canı sağ eləsin ki, qrupu bir yerə yığmaqda böyük rol oldu. Və eyni zamanda da mən bugün həqiqətən sevinirəm ki, bizim zamanlarımız buradadır. Şəhərdə, olsun, deyil bir yerdə rastlaşanda bir-birimizi tanıyacaq. gördülər, bəli. Görüb Həyatda gətirmək belə bir lazımdır, şey var. həyatdır. Bəlkə də olar Hər birimizə təşəkkür edirəm, mübariz qardaşa da Allah Taala'dan şəfa diləyirəm. Allah canını sağ eləsin və sizlərin sözlərinə də təkan verib qoşuluram ki, görüşlər davamlı olsa daha gözəl olar. Mən də salamlayıram qardaşlar. Hər birinizi salamlayıram. Allah sizin hər birinizi var eləsin. Valla mənim üçün xüsusi gözəl bir gün. Sizlərlə görüşmək. Sonuncu səbəbkarımız mübariz qalanımız. Allah məzunlarına şəfa versin. Əsgər sənə də sonsuz təşəkkür edirəm ki, ən əsası bir yerdə oldu. Gözəl bir gündür. Allah özünüzü eləsin. Amin. Cavan balalara da Allah'tan sağlık versin. Amin. Yani bizimle olsunlar inşallah. Amin. Əvvəl hamı salamlayıram. Mənə çox xoşdur gəlmək olmaq. Ona görə də təşkil edənlərə, bugünkü günün hamımızın birliyini yaradanlara təşəkkür edirəm. Uşaqları tanıdım mən. Xoş oldu. Başda mübarizə olmanın hamımızı can sağlar. Sağ olun. Canınızı salamlayıram içində. Allah hamınıza can sağlığı versin. İndi biz bugünkü mübarizə şeyləri yürümüşük. Ən birinci Allah sənə can sağlığı versin ki, yəni bu insanlara yığmışsan ətrafa. Yəni ümumiyyətlə insan üçün həyat, yəni insan övladı həyatı tək doğulur, tək gedir, onun söhbəti yox. Prosta insana o həyatda maraqlı elədir, onun ətrafında o insanların qoyduğu xatirələr, yəni bir yer o xatirə qoysa, o xatirə nə etsən deyə. Yəni ümumiyyətlə həyatda bir insan bir öləndə iki şey verir peşman olur, bir elədiyi şeylər verir, bir etmədiyi şeylər verir. Siz siz başqa bakır edən adamsınız, biz də pis başa düşməyək, yəni böyük bakır biz zaman nəslidir. Yəni mən öz uşaqlarımızla oturandan demişəm ki, çalışın yaxşı insanlarla oturun. Yəni pis insanlar 10 saniyə bir solda oturmağa dəyməz. İndi siz bu səmimiyyəti qorumuşsunuz, bir-birinizə dəyər verirsiniz. Yəni mən güya ya bilməm necədir. Yəni mən sizə ən başda arzum olur ki, çalışın səmimiyyəti qoruyun. Pis başa düşməyin həqiqətdir ki, bir an gələcək ki, video görünce bir peşman olacaq ki, falan kəs var idi, bax gizləmirlər. Ən birinci arzum olur ki, səmimiyyəti qoruyun. Salam olsun. Mən də bir balaca qardaş kimi insanlarıyım. Çox sağ olun ki, mənə sağlamış belə cəmiyyətin. Allah canları sağ eləsin. Çox sağ olun. Həmişə sizin qulunuzdan. Sağ olun.